Salam, hər vaxtınız xeyir olsun. Mətbəxə dair hər şey kanalında sizləri xoş gördük. Bugün sizlərə iftarı dörd gözlə gözlətdirəcək çox dadlı, ləzzətli şorba reseptim var. Bunun üçün 200 qram çəkilmiş ətin üzərinə bir ədəd çəkilib suyu alınmış soğan, rəndələnmiş bir diş sarımsaq, 2 xörək qaşığı suxarı unu, zövqə görə duz və istiot əlavə edib yaxşıca qarışdırırıq. Daha sonra əlimizi suya batırıb ətlə fındıq böyüklüyündə küftəciklər hazırlayırıq. Növbəti mərhələdə isə 2 stəkan ev havasında saxlanmış qatığa 1 ədəd yumurta, 2 dolu xörək qaşığı un əlavə edib düyün qalmayacaq şəkildə yaxşıca qarışdırırıq. İndi isə hazırladığımız küftəcikləri 3-4 xörək qaşığı kərə yağında təxminən 10 dəqiqə az odda qızardırıq. Ən sonda isə 1 xörək qaşığı quru nanə əlavə edərək nanələrin yanmaması üçün həmən kənara çəkirik. Şorbanın son mərhələsində isə 2 litr qaynayan suya 1 armudu stəkan yumru düyü əlavə edib yumşalanadək bişiririk. Düyünün suyundan 3-4 çömçə qatıqlı qarışığa qataraq yaxşıca qarışdırırıq və həmin qarışığı qaynayan düyüyə qatıb bişirdiyimiz küftəcikləri də bura əlavə edirik. Şorbanı bu formada təxminən 10 dəqiqə bişiririk. Əgər qatılığı çox olarsa, bir qədər qaynayan su tökürük. Ocaqdan götürməyə az qalmış yarım stəkan bişmiş noxud və zövqə görə duz vururuq. Budur, çox dadlı, çox ləzzətli iftar süfrələrinə yaraşacaq şorbamız artıq hazırdır. Sonda onu da qeyd edim ki, düyü bişdikdən sonra tez qatılaşdığı üçün onu ən son mərhələyə saxlamaq lazımdır və həmçinin qatıqlı qarışıqla bişən düyünün istilikləri bir-birinə yaxın olmalıdır ki, qatıq çürüməsin. Buna görə də qaynayan düyünün suyundan qatığa qatmaq mütləqdir. Mənim vaxtım çox az olduğu üçün küftəcikləri bir qədər iri götürdüm. Əgər sizin vaxt probleminiz yoxdursa, mümkün qədər xırda götürün və ən vacib məqam. Aranızda turş sevməyənlər varsa naneni bir yox, yarım xörək qaşığı götürsünlər. Bəyəndinizsə bəyən düyməsinə basmağı və rəy bildirməyi unutmayın. Bugünlük məndən bu qədər. Hələlik.